Deus, como é que vai Deus, aliás? Vamos lá. Sən başa zər mənlə tər yedə. Topa çəkə bildim. Yox, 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 yox. Şirkətin qaymaq xəttinə gələn əmrət. Onu burda. Dər. Kəs. Gəl, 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 gəl. Gəl, gəl. Keç.
Sən alıb sincirində tut ki, mən aşağı baş. Elə elə. Yumurta lazım, xor da. Yumurta da ola bilər, nar da ola bilər. Kim nə tək xoş. Danışa danışa eləsəm mənə, yoxsa? Sən də danış. Kaçtı, kaçtı. Orada mı benim dəsmal verin mi?